Subordinate conjunctions, yəni budaq cümlə bağlayıcıları. Baş cümləni budaq cümləyə və ya budaq cümləni baş cümləyə bağlayan bağlayıcılardan söhbət gedəcək. As bağlayıcısı. As yəni kimi, ona görə ki, görə ki, çünki. Cümlələrə əsasən tərcümələri də dəyişə bilir, amma ortaq cəhətləri odur ki, ona görə ki, çünki mənalarını verməlidir. As he is my friend, I will help him. O mənim dostum olduğuna görə mən ona kömək edəcəm. Burada cümlənin tərcüməsinə əsasən və bizim dilimizin tələb elədiyi tərcüməyə əsasən as görə kimi tərcümə olundu. Bəzən isə as kimi tərcüməsini verə bilər. Məsələn, we watched as the plane took off. Yəni, biz təyyarə göyə qalxan kimi baxdıq. After, yəni sonra. Necə sonra? Yəni, bir iş, hər hansı bir iş baş verəndən sonra. After the train left, we went home. Qatar çıxıb gedəndən sonra biz evə getdik. Bildiyiniz kimi, budaq cümlələr hansı tərəfdir? Yəni, bağlayıcılar olan tərəf, bağlayıcılar işlənən tərəf budaq cümlədir. Burada əz bağlayıcılarının işləndiyi tərəf budaq cümlədir. Digər tərəf isə baş cümlədir. Əgər bağlayıcılar birinci gəlirsə, budaq cümlə olduğuna görə həmin hissə, həmin hissədən sonra virgül qoyulur, daha sonra baş cümlə gəlir. Yox, əgər baş cümlə birinci gəlirsə, budaq cümlə daha sonra gəlirsə, orada virgüldən istifadə olunmur. Although və ya though. Hər ikisinin mənası baxmayaraq ki deməkdir. Yəni, hər hansı bir faktın əleyhinə olaraq. Although it was after midnight, we did not feel tired. Baxmayaraq ki, gecə yarısından keçmişdi, biz özümüzü yorğun hiss etmirdik. Həmişə although olan cümlədə bir əks məna var. Before, yəni əvvəl. Hər hansı bir iş baş verməmişdən əvvəl. I arrived before the stores were open. Mən mağazalar açılmamışdan qabaq çatdım. Because, çünki ona görə ki, bu səbəbdən və ya o səbəbdən görə, ona görə ki, indi cümlədə baxaq, yerinə görə tərcümə edək. We had to wait because we arrived early. Biz gözləməli olduq, çünki erkən çatmışdıq, tez çatmışdıq. For bağlayıcısı, because bağlayıcısı ilə tərcüməsinə görə, mənasına görə eyni mənanı verə bilir. For üçün görə, ona görə ki, cümlədə baxaq. He is happy, for he enjoys his work. O xoşbəxtdir, çünki o öz işindən zövq alır. Baxın, burada for tamamilə fərqli formada işlənib. Bəlkə də biz buna aid cümlələri çox az görmüşük və ya heç görməmişik. For-un yerinə biz daha çox because görərdik cümlələrdə. Baxın, görün, burada fərqli formada iştirak edib. Deməli, belə də ola bilir. Həm danışıq dilində, həm qramatikada. If, yəni əgər, izahı belə verilib, on condition that, yəni o şərtlə, bu şərtlə, görürsünüz, condition sözü də onunla istifadə olunub, on sözü önü ilə, bunda nəzərə alaq, on condition that. Bu özü də bir ifadədir, bunda əzbərləyək. If she is here, əgər o buradadırsa, we will see her. Biz onu görəcəyik. Əgər o buradadırsa, biz onu görəcəyik. Və ya o burada olan təqdirdə biz onu görəcəyik.